Nazim Bey, yəqin ki, həm Averçukun açıqlaması ilə, həm də Ermənistan tərəfindən Mer Qriqoryanın açıqlaması ilə tanış olmuşsunuz. Averçukun açıqlamasına əsasən artıq nəzarət, daha doğrusu gömrük nəzarəti necə olacaq? Buna dair bir razılaşma var. Ermənistan tərəfindən Mer Qriqoryan açıqlama verərək deyib ki, ümum dünya olan bu gömrük operatorları məsələsi heç müzakirə çıxarılmayıb. Yəni, bu açıqlamaları yan-yana qoysaq, bir ziddiyyət var mı? Bunu aydınlaşdıraq sizlə. Bu ziddiyyətin ortaya çıxmasının səbəbi nədir? Əslində, bu cür açıqlamaları biz proses boyunca dəfələrlə görmüşük. Azərbaycan tərəfi, Ermənistan tərəfi arasında bu cür ziddiyyətlər ortaya çıxırdı. İndi bu ziddiyyətlərin Ermənistanla Rusiya arasında ortaya çıxdığını görürük. Məncə bir ziddiyyət görünür burada, ən azından. Ancaq burada mən Rusiya tərəfinin bu açıqlamalarını daha əsasa almamız gərəkdiyini düşünürəm. Çünki Ermənistan tərəfi zaman-zaman bu cür açıqlamalar verir, amma bir müddətdən sonra əslində Ermənistan tərəfinin açıqlamalarının keçərli olmadığını ya da qismən keçərli olmadığını görürük. Bu baxımdan da bir ziddiyyət görmür, amma bu ziddiyyət önümüzdəki dönəmdə bu Zəngəzur məsələsi ilə bağlı, koridorla bağlı məsələlərdə bir fəallığın olduğunu və bunun da önümüzdəki dönəmdə kommunikasiya xətlərinin Zəngəzur koridoru əksənində açıla biləcəyini göstərir. Çünki bu açıqlamalar sadəcə Rus tərəfinin açıqlamaları deyil, bundan əvvəl xatırlayaq Armen Qriqoryanın açıqlamaları vardı. Orada təhlükəsizliyin qorunması üçün, təhlükəsizliyin qorunması üçün işinin Ermənistan tərəfindən təmin ediləcəyi və ümumiyyətlə, qoruma işinə zəmanətin Ruslar tərəfindən verilməyəcəyi istiqamətində açıqlamalar var. Onlarla bərabər düşündüyümüz zaman məncə Zəngəzur koridoru ilə bağlı məsələ artıq son mərhələlərdən birinə gəlir çatır.